Vətəndaşlarımızdan birində üzərində "Salam ana, mən şəhid olsam pulu tap" yazısı qeyd olunan 1 manat var. Bu barədə təhsil eksperti Elçin Əfəndi öz sosial şəbəkəsində paylaşım edib. Yuxarı hissədə altından qırmızı xətt çəkdiyim söz yazılıb. Ehtimal edirəm ki, bu şəxsin adıdır. Yazını oxumaq çətindir. Mən Niyam adını oxudum. Ehtimal olunan adlar isə mənə görə bunlardır. Niyam, Niyaməddin, Niyami, Niyamin. Vətəndaş şəhid olubsa, bu adlardan biri üzərindən tapmaq olar. Xətti valideynlər tanıyırsa, şəhidin istəyi yerinə yetmiş olar. Düşünəndə ki, o həmin an hansı hissləri keçirirmiş, adam bir təhər olur. Bəlkə də şəhid olmayıb, sağdır, yaşayır. Amma yenə də bu məlumatı paylaşmağı özümə borc bildim, deyə Elçin Əfəndi paylaşımında qeyd edib.